Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şin Efrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə, bugün dekabrın 7-si saat 12:45 radələrində Rusiya sülh məramlıq kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində olan qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Ağqaya yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeyi atəşə tutulub. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan torpaqlarında müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlıq kontingenti ilə azərbaycanlı jurnalistlər arasında mübahisə düşüb. Belə ki, Rusiya sülh məramları yenidən hədlərini aşaraq ərazidə çəkiliş aparmaq istəyən jurnalistlərə süni əngəllər yaradıblar. Onlar ictimai televiziyanın əməkdaşını və Real TV-nin əməkdaşını Xocalıya daxil olaraq çəkiliş aparmasına icazə verməyiblər. Ərazidə çəkiliş aparılmasına icazə verilməmə əmrini isə sülh məramlıq kontingentinin general-mayoru Andrey Volkov verib. Kadrlardan da göründüyü kimi ictimai televiziyanın əməkdaşı sülh məramları izah etməyə çalışır ki, bura Azərbaycan torpağıdır və çəkiliş etməsi üçün kimsədən icazə almasına ehtiyac yoxdur. Dayandırmağa cəhd eləyəcəklər. Baxın, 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 baxın. Baxın, keçirik dostlar. Fikir vermək keçir. Нет, я не буду стоять. Стойте. Нет, я не буду стоять. Стойте. Не, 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 вы не имеете права. Стойте. Не, не, не. Вы не можете вот что пытаетесь сделать? Стойте. Это вы понимаете, что территория Азербайджана? Мы будем проходить. Мы будем проходить. Чек, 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 Вермайл. Чек. Вермайл, чек. Товарищ, вы младший сержант? Я вижу по лычкам, что младший сержант. Две лычки. Вот как вы думаете, в чем заключается ваша деятельность здесь? То есть нормально ли это, что вы предотвращаете проход гражданских лиц? Я не военный, хотя служил в армии, но... Фактически, вы сейчас мешаете мне пройти на мою же территорию. Я являюсь гражданином Азербайджана, я не собираюсь заниматься там военной деятельностью, я не представляю угрозы ни для кого из тех, кто находится там. Почему вы мне мешаете это пройти? Это, на самом деле, очень смешно. Мы можем и дальше вот так обниматься, но это очень несерьезно, конечно. Еще людей сюда. Чек, чек, Фермайл, чек. Чек. Нет, нет, мы не отойдем у нас. Да, извините, конечно, но это территория Азербайджана. Вам, вы ведь гражданин России, нет, верно? Правда. Вот как бы себя ощущали вы, если на территории России вам бы не разрешали пройти на какую-то территорию? Вот честно. Представьте, что вы из какого-то города, верно? Смоленск, Брянск, Москва, Нижний Новгород, я не знаю. Вот представьте, что вам не разрешают туда пройти. Как вы себя чувствовали бы? Разве это нормально? Я даже сейчас вот не вдаюсь в политические моменты и так далее, да? То есть, кто там находится, как там находится. Чисто по-человечески. Вот я гражданин Азербайджана, я нахожусь на собственной земле. У меня нет с собой ни автомата, ни пистолета, я не собираюсь там ни в кого стрелять, заниматься какой-то провокационной деятельностью. Почему вы мне мешаете туда пройти? На основе какого пункта трехсторонних заявлений? Чек фермайл. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələlər Dövlət Xidməti və Azərqol Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşlarından ibarət təbii ehtiyatların qansuz istismarını araşdıracaq monitoring qrupunun Rusiya sülh məramlı qüvvələrinin komandanlığı ilə müzakirələr aparılıb. Monitoring qrupunun Rusiya sülh məramlı kontingentinin komandanı general-mayor Andrey Valkovla danışıqları sülh məramları Xocalıdakı qərargahında başlayıb. Görüşün mətbuat tərəfindən işıqlandırılmasının qarşısı alınıb. Belə ki, rusiyalı hərbiçilər azərbaycanlı jurnalistlərin Xocalıya girməsinə imkan verməyiblər. Görüşdən sonra APA-ya açıqlama verən İqtisadiyyat Nazirliyinin nümayəndəsi Məsib Məmmədov bildirib ki, Monitoring qrupunun Rusiya sülh məramlı qüvvələrinin komandanlığı ilə müzakirələri normal şəraitdə baş tutub. Təbii ehtiyatların qanunsuz istismarına, yataqların qeyri-qanuni işlənməsinə imkan verilməyəcəyi Rusiya sülh məramlarının komandanlığının diqqətinə çatdırılıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyevin əmri ilə Aztelekomun baş direktoru vəzifəsindən azad edilib. Nazirin əmrinə əsasən Alman əsilli Klaus Müller işdən çıxarılıb. Xatırladaq ki, Müller 2021-ci ildə MMC-nin baş direktoru vəzifəsinə təyinat alıb. Buna kimi o, Avropanın 12 ölkəsində sabit və mobil şəbəkə xidməti göstərən Deutsche Telekom'un 50 min işçisi olan bölməsində əməliyyatlar üzrə direktor, Balkan ölkələrində Rabit operatorunun baş direktor müavini, Avropa və Asiyada bir neçə çox millətli telekommunikasiya şuralarının sədri və üzvü kimi fəaliyyət göstərib. Aztelekom MMC isə hələlik baş direktor təyin edilməyib.
Son olaylardan dolayı əməli baş dalana dirənmiş Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbovun istifa ərizəsi yazdığı deyilir. İddialara görə Ali Məclisin sədrindən istifa verməsi ilə bağlı ərizə ilə yanaşı Talıbov yaxınlarına mesajlar da ünvanlayıb. Naxçıvan artıq yavaş-yavaş blokadadan çıxmağa başlayıb dünyaya açılır. Belə ki, artıq Naxçıvanda bir neçə bankın filialının açılması planlaşdırılır. Məlumatı Azərbaycan Mərkəzi Bankı yayıb. Bankdan verilən məlumata görə, Naxçıvanda filial açmaq istəyən bank olarsa onların müraciətinə baxılacaq. Mərkəzi Bankdan deyilib ki, banklar haqqı qanununa əsasən, maliyyə bazarlarına nəzarət orqanı tərəfindən bankın filialının açılmasına icazənin verilməsi bankın səlahiyyətli orqanın qərarı və müraciəti əsasında həyata keçirilir. Bu il noyabr ayının sonuna Naxçıvan Muxtar Respublikasında 7 bankın 18 filialı, 1 şöbəsi və 2 mübadilə şöbəsi fəaliyyət göstərir. Bundan əlavə, Naxçıvan Muxtar Respublikasının ərazisində 2 bank olmayan kredit təşkilatının filialı fəaliyyət göstərir. Bunlar Agrokredit Qapalı Səhmdar Cəmiyyəti BOKT və FİNKA Azərbaycan Qeyri Bank Kredit Təşkilatıdır. 2022-ci ildə 2 yeni bank filialı açılıb. Almaniyada 3000 polisin iştirakı ilə xüsusi əməliyyat keçirilib. Almaniyanın 16 ştatından 11-də həyata keçirilən istintaq zamanı 25 nəfər şübhəli şəxs saxlanılıb. Saxlananlar Almaniyada dövlət çevrilişinə cəhddə şübhəli bilinən Reyx Vətəndaşları Təşkilatının üzvləridir. Onlar Bundestag binasına hücum planlaşdırıblarmış. Hakimiyyəti ələ keçirməyi planlaşdıran qrupun başında 71 yaşındakı 8-ci Henrik adlı şəxs dayanırmış. O, Almaniyanın 11 əyalətində həbs olunanlar arasında çevrilişin rəhbəri olduğunu deyən 2 nəfərdən biridir. Təxminən 50 kişi və qadının respublikanı devirmək və onun yerinə 1871-ci il Almaniyasının nümunəsi olan yeni bir dövlət qurmaq istədiklərini bildiriblər. Və sonda dekabrın 7-sinə gözlənən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Ekologiya və Milli Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında tutqun hava şəraiti üstünlük təşkil edəcək. Bəzi yerlərdə ara bir yağıntı olacaq. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 2-4, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 774 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 75-85% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin bəzi şərq rayonlarında ara bir yağıntılı olacaq. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 4-8 dərəcə isti. Dağlarda gecə 8-12 dərəcə şaxta, gündüz 2-7 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.